Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Silahlı Qüvvələri öz mövqelerini Ermənistanın Sünik bölgəsi istiqamətində irəli çəkib. Yeni Sabah Azın məlumatına görə xəbəri Sputnik Ermənistana Görüs şəhər mer muavini Mena Avsepyan təsdiq edib. Görüs merinin digər muavini Irina Yolyan da öz növbəsində Azərbaycan Silahlı Qüvvələrinin verişin istiqamətində 3 kilometr irəlilədiyini bildirib. Ermənistan Müdafiə Nazirliyi də Azərbaycan Silahlı Qüvvələrinin Sünik bölgəsində irəlilədiyini təsdiqləyib.